Dekabrın 6-sına olan hava proqnozu açıqlanıb. Milli Asidrometeorologiya xidmətinə istinadən xəbər verir ki, Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 6-9 dərəcə isti, gündüz 11-15 dərəcə isti olacaq. Bakıda gecə 7-9 dərəcə isti, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 769 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Tipi meteoroloji proqnoz. Dekabrın 6-sında Abşeron yarımadasında meteoroloji amillərinin mülayim tərəddüdü gözlənilir ki, bu da bəzi meteoəssas insanlar üçün əsasən əlverişlidir. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcədə isti, gündüz 11-16 dərəcə isti, dağlarda gecə 2-7 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq.